Hər vaxtınız xeyir, hörmətli televiziya izləyiciləri. AXC TV-nin efirində bugünün xəbərlərini sizlərə mən Günel Elxan təqdim edəcəm. Beləliklə, keçid alaq xəbərlərə. Hazırda Naxçıvan dəhlizinin açılması üçün konkret işlər gedir. Trendin məlumatına görə, bunu Prezident İlham Əliyev 2020-ci ilin yekunlarına həsr olunmuş video formatda müşavirədə çıxışı zamanı deyib. Ümumiyyətlə, bugün cəmiyyətimizdə vətəndaş cəmiyyəti təsisatlarının, qeyri-hökumət təşkilatlarının, ölkəmizin ictimai-siyasi həyatında fəal rol oynamalarına möhtərəm Prezident böyük əhəmiyyət verir. İctimai nəzarət şuralarının yaradılması, ictimai birliklərin fəal olması, eyni zamanda post-konflikt realitasiya dövründə və vətəndaş cəmiyyəti təşkilatlarının öz rollarını oynaması vacibdir. Bu barədə Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev Ağsaqqallar Şurasının yeni binasının açılışında deyib. Son 30 ildə işğal altında qalan ərazilərdəki mədəni irsin monitoringi üçün missiyanın həyata keçirilməsi ilə bağlı Azərbaycan UNESCO-ya dəfələrlə müraciətlər ünvanlayıb. Lakin təəssüf ki, bu müraciətlər cavabsız qalıb. Bu missiyaya imkan verilməməsinə görə UNESCO tərəfindən Ermənistana bir çağırış və ya bu haqda bir bəyanat verilməyib. Bunu Mədəniyyət Naziri Anar Kərimov Birləşmiş Millətlər Təşkilatının Azərbaycan Respublikasındakı rezident əlaqələndiricisi, BMT-nin inkişaf proqramının rezident nümayəndəsi Qulam İsaqzayi ilə görüşündə deyib. O təəssüflə qeyd edib ki, hazırki müzakirələr fonunda UNESCO tərəfindən Azərbaycanı əsassız olaraq günahlandıran açıqlamaların verilməsi təşkilatın qərəzsizliyini və öz nizamnaməsinə uyğun tərəfsiz yanaşmasını kölgə altına salır. Vətən müharibəsində iştirak etmək üçün səfərbərlik üzrə həqiqi hərbi xidmətə çağırılmış və artıq ehtiyata buraxılmış bəzi vətəndaşların hərbi geyim formasını daşıma hüququna malik olmadığı halda ölkə ərazisində hərbi geyim formasından istifadə etməsi halları müşahidə olunur. Həmin şəxslərdən bəzilərinin hətta hərbi geyim formasını kobud şəkildə pozduğunun da şahidi oluruq. Bu kimi hallar müvafiq qanunvericiliyə zidd olmaqla yanaşı, müzəffər Azərbaycan ordusunun imicinə də xələl gətirir. Bu barədə Müdafiə Nazirliyindən yayılan məlumatda deyilir. Nazirlik belə hallara qarşı cərmələrin də nəzərdə tutulduğunu xatırladıb. ABŞ-ın hazırki prezidenti Donald Trump Vaşinqtonda baş verən ixtişaşları pisləyib. Bu barədə Trump özünün Twitter səhifəsində yerləşdirdiyi video müraciətində bildirib. Onun sözlərinə görə, qanunu pozan hər kəs məsuliyyətə cəlb ediləcək. Bu dəhşətli hücum idi. Bütün Amerikalılar kimi, mən də qanunsuzluğa, zorakılığa və xaosa qəzəbləndim. Qanunu pozan hər kəs məsuliyyətə cəlb ediləcək. Bakı-Sumqayıt qatarı 2 gün işləməyəcək. Bu barədə AXC xəbərə Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətindən bildiriblər. Qatar növbəti həftən ilk günündən fəaliyyətini bərpa edəcək. Nazirlər Kabinetinin qərarına müvafiq olaraq, Bakı-Pirşahı-Sumqayıt elektrik qatarları 9 və 10 yanvar, yəni şənbə və bazar günləri hərəkətdə olmayacaq. 11 yanvar tarixindən etibarən cari cədvəl üzrə hərəkət bərpa olunacaq. Tesla və SpaceX şirkətlərinin rəhbəri Elon Musk dünyanın ən varlı insanı oldu. Bu barədə CNBC telekanalı və Bloomberg agentliyi bildirib. Telekanalın məlumatına əsasən, Musk'ın sərvəti Tesla şirkətini aksiyalarının qiymətinin artması nəticəsində 185 milyard dollara çatıb və o, Amazon şirkətinin rəhbəri Jeff Bezos'u geridə qoyaraq dünyanın ən varlı insanları siyasında ilk pilləyə yüksəlib. Bugün heç kim dəqiq məlumat verə bilməz ki, Azərbaycanda koronavirusun yeni ştampı var. Çünki biz ancaq PCR üsulu ilə virusun mövcudluğunu təsdiq edə bilirik. Bunu tibbi ərazi bölmələrini idarə etmə birliyinin Xəstəliklərin Profilaktikası və Kontrolu Departamentinin müdiri Yaqut Qarayeva deyib.